Yanvarın 30-da Azərbaycan Milli Elmlər Akademiyası Gənc Alim və Mütəxəssislər Şurasının 2014-cü il üzrə 1-ci hesabat seçki konfransı keçirilib. Tədbiri giriş sözü ilə açan şuranın sədri fizika riyaziyyat üzrə fəlsəfə doktoru Fəmin Salmanov şuranın tərkibində olan 42 təşkilatda eyni adlı şuraların və ümumilikdə 3000-ə yaxın üzvün olduğunu bildirib. Qeyd edib ki, ölkəmizdə həyata keçirilən elm və gənclər siyasəti bu sahədəki fəaliyyətin daha səmərəli olmasına yönəlib. Azərbaycan gəncliyi 2011-2015-ci illərdə dövlət proqramının qəbul olunması, Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondunun yaradılması, gənclər üçün prezident mükafatının təsis edilməsi kimi mühüm tədbirlərin həyata keçirilməsi dövlət başçısının gəncliyə diqqətinin parlaq nümunəsidir. Akademiyada aparılan uğurlu gənclər siyasətindən danışan Fəmin Salmanov, AMİA prezidenti akademik Akif Əlizadə tərəfindən Azərbaycan elminin dünya elminə inteqrasiyasında gənc alimlərin rolunu artırmaq məqsədi ilə kompleks tədbirlərə start verildiyini bildirib. Qeyd edib ki, Azərbaycan Respublikasının prezidenti yanında Elmin İnkişafı Fondu, Gənclər Bilik Fondu və SOKAR'ın Elm Fondu ilə əməkdaşlıq gənc alimlərin tədqiqat işlərinin dəstəklənməsinə bilavasitə xidmət edir. Hesabat ilində regionlarda elmin təbliği məqsədi ilə Respublika üzrə bugünün şagirdi və sabahın alimi, əyləncəli elm kimi layihələrə start verilib, həmçinin məntiqlə düşün adlı olimpiyada, paytaxt və regionlarda fənn olimpiyadaları keçirilib. Ən son elmin alətlərimiz adlı ümumrespublika elmi seminarları da şuranın gördüyü işlər sırasındadır. Eyni zamanda bir sıra yerli və xarici ölkələrin institutları ilə əməkdaşlığa dair müqavilələrin imzalandığı bildirilib. Sonra bir neçə gənc alim hesabatla bağlı öz fikirlərini bölüşüblər. Gənclər və İdman Naziri Azad Rəhimov qısa müddətdə intellektual gəncliyin elmi, elmi təşkilatı və ictimai fəaliyyətində müsbət dəyişikliklərin baş verdiyini vurğulayıb. Nazir şuranın fəaliyyətini və nazirliyi ilə əməkdaşlığını yüksək qiymətləndirib, həmçinin şura ilə əlaqələrin daha da genişləndirilməsi üçün işlərin davam etdiriləcəyini vurğulayıb. Tədbirdə AMİA prezidenti akademik Akif Əlizadə çıxış edərək Gənclər və İdman Nazirliyi ilə əməkdaşlıq çərçivəsində ümummilli lider Heydər Əliyevin 90 illik yubileyinə əsr olunmuş dünyanın 100-dən çox ölkəsindən 300-ədək gənc alimin iştirak etdiyi Avropa məkanında yeni çağırışlar, gənc alimlərin beynəlxalq Bakı forumu, dünya gənc alimlərinin beynəlxalq Bakı forumu və bu kimi tədbirlərin həyata keçirildiyini diqqətə çatdırıb. Sonda şuraya açıq səs vermə yolu ilə yeni üzvlər seçilib. İlahi Cəbrayılova, Fərid Əşimov, Ziya Xudiyev, Elm TV.